1400 dənə de. Bakı-Quba yolunda zəncirvari qəza baş verib. Qəza ilə bağlı görüntülər sosial şəbəkədə yayımlanıb. Belə ki, hadisə zamanı Hyundai Vaz-2106, Toyota Land Cruiser markalı maşınlar toqquşub. Xəsarət alanlarla bağlı məlumat yoxdur. Zərbənin təsirindən Vaz markalı maşın dərəyə aşıb. Qəza ilə bağlı görüntüləri təqdim edirik. Bakıda YPX avtomobili zəncirvari qəza törədib. Hadisə zamanı yol patrol xidmətinə məxsus 99YP457 dövlət nömrə nişanlı BMW markalı avtomobil eyni istiqamətdə hərəkətdə olan 99-10-551 dövlət nömrə nişanlı Kia markalı maşına, ikinci nəqliyyat vasitəsi isə öz növbəsində 99GV173 dövlət nömrə nişanlı Mercedes markalı maşına çırpılıb. Qəza zamanı ölən və ya xəsarət alanlarla bağlı məlumat yoxdur. Hadisə nəticəsində avtomobillərə maddi ziyan dəyib.